Yaz xala, bilirsən nə var? Əslində, mənim başqa bir fikrim var. Yəni, fikir deyəndə ki, şərtim var. Nə şərtə, bala? Şərtim budur ki, əslində, mən razıyam. Yəni, mənim etirazım yoxdur bu söhbətə. Amma mən deyəni eləsələr, hə, eləməsələr, yox. Şərtim də budur ki, 5000 manat pul istəyirəm. Gətirib 5000 manatı qoyar burada, uşaq da onu. Allah xeyir versin. Daha başqa söhbət də eləməyə, söhbəti də uzatmayaq. Nətər, bir dedi. O nətər sözdür, adalı. Necə yəni nətər sözdür ki, mama? Başa düşmədim. Uşağın atası mən deyil, hə? Mən deyirəm ki, qiymət budur. Başqa sözüz var. Abala, başa at təpir. 5000 manat nədir? Sənin şovpulu yuxuda da görməyib səni. Gülgəz xala, bura bax. O pul mənə yuxuda lazım deyil, reyalı lazımdır. Nədir, Mürsəlin pulu yoxdur, bə? İki mərtəbəli villada yaşayırlar. 5000 pul nədir ki onun üçün? Abala, iki mərtəbəli evdə yaşayır, sadə var. Xalq külfət saxlayır, orada. Nədir? Nə olub, iki gün gedib orada qalmışsınız, indi onların vəkilliyini eləyirsiniz? Hələ şükür eləsinlər ki, mən 10.000, 15.000-dən dəm vurmadım. Daha indi qohumçuluq da hörmət elədim. Ay, bala, 10.000 nədir? Tövbə yoxdur, ha? Valla, mən o sözü ilkərə deyənmərəm. Daha bəsdir danışdınız da, qız işidər eləyər. Ay, arvad, sən də elə danışırsan, eşitsin də, burada gizli nə var ki? Dünya görmüş arvadsan, eşitməmsən, deyirlər örtülü bazar, dostluğu pazar. Nəyinirik ki burada? Söz danışırıq da, eşitsin də. Nəysə, Gülgəz xala, məsələ budur. Xoşlarıdırsa budur, xoşları deyil, özləri bilərlər. Mənim də borcum var, xərcim var. Elə belə deyil ki, hər şey. Ay, bala, cəman sənin borcunu xərcinə ödəməlidir. Ay Allah, Allah mənə səbir versin. Gülgəz xala, mən bu uşağı verənəmsə pulsuz parasız. O deyək, xəstəxanalarda kasıb adamlar uşaq axtarırlar. Gedib verərəm onları, savab qazanaram da. Mürsəlin pulu yoxdur bəyəm, qapısının ağzında servisi, altında da iki mərtəbəli evi. Hələ Allah bilir daha nələri var. Niyə mən ona havaya uşaq verməliyəm ki? Belə də ki, yaxşı yadıma düşdü. Sən özün Şəhlaya demirdin ki, uşaq doğulana qədər, doğulandan sonra da bütün xərcləri özü çəkəcək. Sən deyirmişsən də bu sözü. Dilim quruyaydı, deməyəydim. Ay, Gülgəz, sən ala, get, bax gör, qız gəldi, gəlmədi. Yaxşı deyil, qız eşidər eləyər. İlkər anası ilə dalışır, anasını maşın vırır, xəstəxanadadır, onların pulları nəzir? Əşi, sən Allah, qarğıma sən də bizi burada. Yoxdur, yoxdur, uşaq da yoxdur onda. Çox belə səbirli adamım mən. Yaxşı, ayası, bəsdir bala. Nazim, bir söz deyəcəm. Buyurun, Muradla bağlıdır. Yox, yox. Bir şey xahiş edəcəm səndən, amma bilmirəm, indi sən onu bacararsan, yoxsa yox. Buyurun. Mənə bir 1000 manat pul lazımdır. Tapa bilərsən. Sizin xanım zarafat edirsiniz? Zarafat edəyənə oxşuyuram, Nazim. Yo, mən elə bildim zarafat edirsiniz. Məndə hardandır 1000 manat pul? Var ya, yox, onu denəm.
Bax, Hicran xanım, sənin başıma dönərəm. Bu 1000 manatdır. 20 manat deyil ki, gedim kiminləsə alım. 15 manat deyil ki, çıxardım verim. Haradan tapım mən? Mənə səhər tezdənə qədər o pul lazımdır, vacibdir. Mən ayın axırı onu qaytaracam maaşda. Bu səhərə kimi kimdən 1000 manatı tapasam? Yəni belə vacibatdır? Vacibdir, mütləqdir. Mütləq mən o pulu tapmalıyam. Sən bəlkə dost tanış, nə bilim, qaynatanla, zatdan, ailədən, qohum-əqrəbadan bir tapa bilərsən mənim üçün? Ay, yox, elə şey olar. Dost tanış indi adama nəsə pul verir ki. Qaynatam da işsiz, gücsüz adamdır. Qəpiyə güllə atır. Haradan olacaq? Çox vacib deyil, yoxsa sən ağız açmazdın mən. Necə eləyim, yaxşı, necə eləyəcəm. Of, necə doğacaq. Adamın heç ağız açmağa üzü də gəlmir. Az puldur, 1000 manatdır. Of, bir şey fikirləşmə lazım. Tapdım. Tapdım. Sən al, de görüm, hardan tapaq, necə? Rəhim partakma, de görüm, tez elə. Ağlıma bən plan gəlir. Ay bala, Allaha bax, Tanrıya bax. O nə tər sözlü deyirsən? Adam pul alar, ta o boydana yox dana. Asim Zərbacı, bari sən bir söz deyə dana. Ay Asim, ay bala düzdür de, o nə sözlü deyirsən? Gülgəz xala. Hə. Gəl çıxaq. 5-10 dəqiqədə oturaq, sonra çıxarıq. Sən oturmaq istəyirsən, otur, mən getirəm. Nə olub, babala? Nəsə olub? Lətfiyə nəsə oldu? Yə Allah, eləməz sənə. Heç nə olmayıb anama. Getmək istəyirəm mən. Bağışlayın, Gülgəz xala. Oturun, çörək yiyin, sonra mən sizi yola salarım, gedərsiniz. İstəmirik, sağ olun. Mənim evdə çoxlu işlərim var. Tələsirəm, hələ xəstəxanaya da dəyməliyəm. Mən də səndən gedirəm. Simzar bacı, mənim də işlərim çoxdur. Söhbətimiz qalsın gələn səfərə, söhbətləşərik inşallah. Xeyri işlərdə. Gülgəz xala, bir dəqiqə gələ bilərsən, söz deyəcəm. Nədir ki, bala? Mən gedirəm Gülgəz xala, həyətdə səni gözləyirəm, gələrsən. Deyə yaxşı ay bala, deyə mən səni yola salım. Sağ ol. Sağ ol. Bura bax, Gülgəz xala. Gedib evə çatan kimi, mənim sözlərimi çatdırırsan ona, yaxşı? Mən nə tər deyim o sözü, adamın dili də gəlmir, utanıram, ya tovba. Başa düşmə, utanmalı nə var burada? Özü deyibdi, özü istəməmişdi. Başıma silah da məcbur eləmirdi ki. Deməli, nə deyib, dilim gəlmir tovba. Yox, yox, deyəmərəm mən. Yaxşı, yaxşı, ev yox. Onda mən özüm deyərəm. Ya da Şəhvaya deyərəm, Şəhva özü deyər. Ay bala, sən Allah, onun Şəhvanı qatmıyor bu işə. Onsuz da başı beladadır yazığın, demə ona. Özüm bir təhər həll yolunu taparam, görüm nə qayırıram. Ay, sağ ol, mən də deyirəm, mən də istəmirəm Şəhvanı qatın bu söhbətə. Bax da gör, neynirsən, yenə sən yaxşısan. Yaxşı, danışarıq sonra. Görək dənə nə qayırıq. Gör də, gör, neynirsən. Yaxşıdır, sağ ol. Sağ ol, sağ ol. Bilmirəm, neyəyək. Sən düşünürsən ki, toy üçün alınan beyləri Murad otaqda saxlayır. Bəs orada saxlayır? İnanmıram, orada saxlasın. Onun otağı ayaq altına deyir, o necə orada saxlayıb? Bəs siz fikir verməmsiniz? Bütün otaqların açarı 2 dənədir, 3 dənədir, 4 dənədir, onun otağında açarı 1 dənədir. O nə deməkdir? 1 dənə açarı var. Deməli, burada pul var. Bəs nə? Düz deyirsən, onun otağın açarı heç məndə deyib. Bax, ona görə də bütün gələn pulları bax, orada saxlayırsın. Deməli, İzzət xanım belə eləyir. Mən girəm onun otaqına. Pulu götürürəm, gətirib verirəm sizə. Heç İzzət xanım qaytarmaq da lazımdır. Niyə qaytarırsınız? Siz işinizi aşırdırsınız. Biz də bir dənə daşla iki dənə quş vururuz. Pul yoxdur. Murad deyəcək, pulu oğurlayıblar. Hələ oğurlayıblar, özün götürmüsən. Tural müəllimə buradan deyirik,
Turan mənim də beyni çönür. Rədd edir, o çıxır gedir, bizim də işimiz alır. Necədir? Əsas məsələ o otağa girmək, o pulları götürmək. Amma necə? Sağ nə olub? Nəsə olub, düzün madi. Sağ nəsə olub, hiss edirəm. Heç nə olmuyor, Gülgəz xala. Aylıkar, heç soruşmadın axı. Uşaq məsələsini dedim onlara. Razı olmadılar bala. Niyə yalan danışırsan, hə? Nə danışdın, samız nə işittim mən? Ooo, taydənə ona görə sifətin sirkə satırdana. Mən də deyirəm, bunun üzündən niyə zəhri mar yağır? O boyda sözdən sonra necə olsun, hə, Gülgəz xala? Necə olsun? Nə qayrım, ay bala. Mənim də xəbərim yox idi, tövbə. Bunlar belə adamlılardan, hə? Mənim o qədər pulum nə gəzir, Gülgəz xala, hə? Asif nə fikirləşir bu söz deyəndə? Ay, Ülkər, sən axı demirsən, pul verəcəm. Yəqin ona görə deyirlərdən, hə? Deməyinə demişəm, düz deyirsən, amma bu qədər də yoxdur, hə? Bu əməlli başlı uşağı satmaqdır. Nə qayrım, ay bala, bu Asif belə adamdır, dana. Əlini verirsən, qayıdıb qolunu da istəyir. Gülgəz xala, mən onlara pislik eləmirəm. Onsuz da şəhli uşaq istəmirdi. Götüzdürmək istəyirdi. Mən də yaxşılıq eləyirəm, günahdır. Götürürəm saxlamağa. Pislik eləyirəm. Daha bunu artıq mən nə etməliyəm bunlara? Düz deyirsən, ay İlkar. Bunlar belə adamdırlar. Sən ağayırım. Belə ağla qulluq edirlər bunlar. Valla, bağışla mən. Bilsəydim, bunlar belə eləyəcəklər. Tövbə heç ağzım açmazdım. Gülgəz xala, mən səhv elədim. Mən səhv elədim ki, gəldim bu qapıya. Günah məndədir, səndə deyil günah. Sağ olsun qızımı da, gördüm onun sifətini. Az Şəhlan nağarsın. Şəhlanın qaynanası var, əri var. Nağarsın tifil. Nəysə, əməlli başlı mənə də peşman elədilər. Sağ olsunlar. Mənim boynumu sınsın. Gərək heç bu işə qol qoymazdım. Az məni də gözlə. Nazim plan pis deyil, ha? Amma açarı necə götürəcəyik? O pulları necə götürəcəyik oradan? Murad da ki, maşallah, bilsən də necə ağıllı adam oldu onu. Ağıllı adam da öyle. Murdar adamdır. Ona görə də açarı heç kəsə vermir də. Bilir axı, otaqda pul var. Nazim, o açar onun özündən sizə bu iş çətin alınır. Bilirsiniz nə var? Gəl əyri oturub düz danışaq. Hicrə xanım, siz ondan 1000 dəfə güvənləsi adamsınız. 1000 dəfə güvənləsi adamsınız ki, Tural müəllim bu qədər pulu sizə əmanət edir. Hə. Nazim, xoşdur özlərinə görə çox sağ ol, amma bu sad onun yeri deyil. Bu sad mənə lazımdır ki, mənim problemimi necə həll eləyək, onun yolunu tapmaq lazımdır. Haqlısınız. Nazim, mən o pulları uğramıram, yəni biləsən. Mən o pulları sadəcə götürürəm indi, vacibdir deyə. Ayın axırına kimi o pulları yerinə qoyacaq. Yox, siz narahat olmayın, mən o pulu götürüb gətirəcəm. Yox, mən sizə oğru demirəm ki, qaytarmaq istəsəniz, qaytararsınız. Amma Muradın bura gəlməyə lazımdır. Bura gəlsin ki, mən ora girə bilim. Nə oldu, onun anası sağalmadı hələ. Xəstəxanadadır. Allah bilir, açan gələcək, açan gələcək, biz açarı necə götürəcəyik. Bəlkə ona zəng edib deyəsiniz? Yox, özüm zəng eləmirəm. Zəng eləsəm, o şübhələnəcək, bilirəm. Şübhələnər sonra planımız da bərbat olar. Yox, narahat olmuyorum. Mən ona zəng eləyərəm. Vəziyyəti başa salaram ki, axşam burada olmaq lazımdır. Həm də axşam burada adam az olur axı. Nazim, bu dəfəki planım mənim çox xoşuma gəldi. Amma baxa, bu planı da bərkinin gününə salma da, yaxşı? Yox, narahat olmuyorum. Hər şey qurduğumuz kimi gedəcək. Aa, yaxşı yadmamışdı. Mən bir tanışım var, bir-iki dəfə də danışmışam. Burada toy eləmək istəyir. Elə Murada zəng edib deyərəm ki, ona burada gəzmək lazımdır, başa salmaq lazımdır, mən yaxşı bilmirəm də. O gəlsin bura, ona başı qarışanda, mən də gəlib otaqdan götürərəm. Necədir? Sənə necə təşəkkür eləyəcəyimi bilmirəm elə. Halal olsun sənə. Amma bil ki, bax, bu elədiyin yaxşılıq var, əvəzsiz qalmayacaq.
Yox, çox sağ olun. Mənə heç nə lazım deyil. Mən sadəcə sizə bir dost kimi, bir yaxın insan kimi kömək edirəm. Nazim, artıqlamasınla alacaqsan qarşılığını. Yaxşı. Onda mən durum gedeyim, zəng edeyim ona. Amma xahiş edirəm ha. Mənim pis vəziyyətdə qoyma bax. Bu dəfə mənim pis vəziyyətdə qoyma. Çünki həqiqətən də çox pis vəziyyətdəyim. Vacibdir mənə. Narahat olmayın. Hər şey düşündüyümüz kimi olacaq. Yaxşı. Çox sağ ol. Siz də sağ olun. Çox sağ ol. Nəyinə bildin? Dediyimi elədin? Maraqlandın? Maraqlandım, danışdım. Hə. Razı olmadı, amma... Nə amma, Aymusa? Bunu mən adıma verir. Həm də Mürsəl, bilirsən, elə bilə vermir də bu. Faizə verir. Canın sağ olsun. Razıyam. Nə vaxt götürə bilərəm? Həm də dedim görüm razısansa, mən də zəngiyim deyim. Razıyam. Amma Mürsəl, söz danışdıq. Sənə etibar eləyirəm. Buna görə də öz adıma götürürəm. Bildin də. Bu nə söz danışsan, ay Musa? Necə danışmışıq elə də olacaq. Sən təki pulu al. Qalanı mənlikdir. Oldu, Mürsəl. Onda ona deyərəm, bu hazırlasın. Hə, de. Ay, balay. Görən o qız söhbətimizi eşitdi, pul məsələsini deyirəmi? Yox, ay, arvad, yox, eşitməz. O, başı batmış orada telefondan danışıb da, görmədi onu. Eşitsəydi gələndə nəsə deyərdi də. Görmədi, nə sifətlə gəldi içəri. Ay arvaz, hər şeyə də fikir verirsən, diqqətlə. Sifətlə gəldi, telefonla danışırdı da, yəqin evlərində nəsə hadisə baş verib ona görə. Hər şeyi niyə özvə götürürsən ki? Nə bilim, ay baba. Gedər danışar orada, burada, canlar da söz axtarır danışmağa. Az, deyirəm, qələt eləyib danışar. Bəyədə ki, nə danışacaq? Özü demişdi də, özü deməmişdi ki, pul verəcəm, uşağı verərsiniz bizə. İndi gedib nə danışacaq ki? Görürsən, danışmamışdı etdiləri. Görəsən, nə oldu? Ay Allah, narahat olma, Sümüzər, narahat olma. Siz gedəndən sonra mən Gülgəzlə danışdım. Ona başa saldım, dedim ki, gedən kimi mənim sözümü çatdır olara. Onu da biraz gözləyək. Səs çıxmasa, onu da şəhlayı deyərək, qoy zəng eləsin, görə nə oldu, nə olmadı. Hop, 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 hop. Sümüzər, xahiş edirəm, qarışdırma aralığı. Şəhlanı da bu işə qatma. Mən bilirəm axı. Şəhla bildi, bəs salam. Deyinəcək, dırdır, dırdır, mənim də beynim çönəcək. Onun üçün lazım deyil, şəhlanı qatma bu işə. Gərək elə deyəydim. 5000 nədir? Niyə deyirdin o? 5000 verəcəm, gələməcəm. Hələ verəydim, uşaqla parardı. Boşu işmədin. Xeyr ola ki. Bura bayar da, sən uzatdın ha bu məsələni. Təzə çıxıb bu da. Gətirib pulumu versin, uşağı verin. Heç elə şey yoxdur. Belə də ki, istəyir, istəsin, istəmir, xoş gəldin. Sən işə getmirsən. Burada niyə dayanmısın? Narahat olma, axşam gedib deyib qayıdacağım. Mən də dedim geçsin. Onsuz tamız buradayıq. Geçsin, geçsin. Sən də get işinə, gücünə. Yatmaq istəyirəm. Mürsələ də denən geçsin. Sən bizdən ötürü narahat olma. Ağrın yoxdur ki. Gəl, Mürsəl, gəl. Fərdiyə bayaq deyirəm. Mürsəl, yorğunsan, ged evə. Qızın əməliyyatı barədə həkimlə nə danışdı, nə dedi? Atam.
Hətta o barədə danışdıq. Söhbət bağlandı. Heç nə bağlanıb eləmir. Elə bu saat get həkimlə əməliyyatın vaxtını təyin elə. Pulu tapmışam. Əsmər, hara gedirsin? Gen pulu verim də qıza üstümdə qalmasın. Həm də ki, sonra yenə zəng vurub mama deyər. O tez gedim verim ki, sonra salıb itirərəm. Yaxşı. Ged ver, amma ehtiyatlı ol da yolda. Yaxşı. Nazim, sənə olub nəsə bitərsən, gözümə bitər dəydim. Nə bilim, Hicra xanım da. Əndə mənə lap uşaq eləyib, elə bilim onun qulluqçuz adam. Sağa ged, sola ged, onu elə, bunu elə, başımı xarab eləyim mənim. Əş, sən deyiləmədən, denən qulluqçunuz adına. Elə bilsən demək olur, demək olmur axı. Deyəndə də olursan pis kişi. Öz işim qalıb, ya yarımcıq. Bunun ancaq xırda-xırış işlərinə məşğul oluram. Sən də düz deyirsən. Heç nə, səni də saxladım, ey yolunu. Yox, xoşdur. Nə deyək, iki kəlmə söhbət eləyək, edəcəm. Nazim. Nə olur? Sahib söz deyəcəm, ey. O... Bayaq sana Muradın adını verdim, ha? Ha. Sən Murad, heç kəsə deməzsən ki, mən sana demişəm. Ha, sən dəlisən. Ha, ürəyibi buz kimi saxlayı, sənin adını verən var. Ki o əclafdan mən bilmirəm, qisasımı necə alacaq. Əslində mən ülkələ görə dözürəm, yoxsa onu ağzın burnun dağıdar. Hə, Nazim, nə olar? Mamam bilsə məni tikə-tikə doğrayar, öldürər məni. Sən də mamam dəhşətdir, Allahın da olsun. Bir şey olmamış cumhursuz mən, nə olur? Sağ ol, Nazim, heç olmasa sən mənə fikirləşirsən. Heç nə, eşidirsən? Sən də burdan gedirsən, evə gedəcəksən, qayıdacaqsan. Gəlim? Nə bilim, necə istəyirsən? İstəyirsən, qayıt bura. Axşam bir yerdə gələrik də, apararam səni. De, qıran haqqı apararsan? Ha, niyə aparmıram ki? Apararam. Nəsə, sən get, mən də acından öləm. Gedim bir kişi yiyim. Gəlim hazırlayın. Yo, lazım deyil, sən yolundan qalma. Xala pişirib, gedib hazır eləyəcək. Hə, oldu, sağ ol. Sağ ol. Sağ ol. Ata, yenə başlama. İndi yenə eyni sözü 40 dəfə təkrar edəcəksən. Dedim ki, sənə tapmışam və salam. Hardan tapmışsan o pulu? İndi kim kimə borc verir? Ay, Lətifə, dedim ki, verdilər. Borca girmisən elə. Lətifə, Lətifə, uzan sakit ol, uzan. Ana, sən narahat olma. Mən onsuz da imkan vermərəm buna. Kimdən götürümsən, apar qaytar. Dinən ki, lazım deyil, istəmirik. Qaytara bilmənim. Axı, niyə? Hə? Necə götürmüsən, apar qaytar. İstəmirik, lazım deyil. Gecdi, faizlə götürmüşəm. Nə danışırsan? Neynəmsən sən? Sən neynəmsən? Nə vacib idi? Görmürsən nə vəziyyətdəyim? Nəyinə nə ödəyəcək o pulu? Lətfə, sakit olursan, olmaz. Sən qarışma, Lətfə. Ay Allah. Nə olar, çıxın barədə danışın. Görsünüz, narahat olur, xəstədir. Gəl, yedən çöyə danışın. Ya məni öldürmədin, ay Allah? Niyə ölürsən, Lətifə? 5 manat puldan ötürü. 5 manat, 5 manat. Nə 5 manat? 6000 manat. Ay Allah. Niyə mənə deməmiş gedib o işi görmüsən? Bu nə sözdür? Səndən icazə almalı ya. Mən demirəm məndən icazə al. Amma gedib faizə pul götürmək lazım deyil. Mən kefimdən faizə pul götürməmişəm. Başqa cür alınmadım, elə alındı. Nə oldu ya, tam nə oldu, hə? İki gün bundan qabaq mən qovmuşdun evdən. Nə oldu birdən-birə? Nə dəyişdi? O pulu qaytara bilmərik. Dünya dağılı, o pulu qaytara bilmərik. Lətfə, niyə elə deyirsən? Ondansa denən Allah səbəb salsın, baharın gözü açılsın. Yaxşı şeylər danış, qurban olum sənə. Açılsın da, mən nə deyirəm ki? Bizim günahımız nədir ki, ömür boyu biz borc qaytaraq? Yazıq deyil, Mürsəl. İşləmir, eləmir. Nəylə ödəyəcək? Mürsəl təkdir bəyəm. Mən varam, Murad var. Əl-ələ verib düzəldərik, narahat olmasan. Mürsəli çağır. Çağır Mürsəli. Neynirsən Mürsəli?
Danışacağım, deyəcəm, aparsın, qaytarsın bunu. Niyə qaytarsın, Lətifə? Fürsətdir, düşübdür. Qoy qızın gözləri əməliyyat olunub açılsın. Niyə elə deyirsən? Sənin nə vecinə? Borca girən mənim ərimdir. Çağır. Bahar da sənin gəlinindir. O mənim gəlinim zadım deyil. Mən ona xeyir dua verməmişəm. Cavab ver də, nə oldu? Hə? Qovmamışdın mən evdən. Mən səni evdən qovmamışam. Lazım deyil, Ayda. Mən istəmirəm. Başa düşürsən? Lazım deyil gedib faizi pul götürmək. Çox nağı yerə götürmüşsən. Sən nəyə arxansın? Kim arxansın? Özümə. Laf yaxşı. Mən də sənə arxayınam. Əşi, bu məsələ bitsin qutarsın. Kömək eləyərsən, birlikdə pulu verərik. İstəmirəm. Lazım deyil. Mən o qədər zəif deyiləm ki, sən gedib pula görə kiminsə qarşısında eyləsən. Sən Baharı heç fikirləşmirsən. Bilmək istəyirsənsə, hə, fikirləşirəm. Amma tək Baharı yox. Hamımızı fikirləşirəm. Bu yükü sənin çiğnimə qoymağa haqqım yoxdur. Gördün anam neyinədir? Sən narahat olma. Kim də ona qulaq asan? Ata, mən istəmirəm. Sən deməklə deyil. Anam o qızın burnundan gətirəcək onu. Ona görə də istəmirəm. Mən heç kimin qarşısında alçalmaq istəmirəm. Nə də ki, aciz olmaq istəmirəm. Başa düşmədim. Bu nə sözdür? Mən sənin üçün heç kimə? Siz Bahara onun heç kim olmağını dəfələrlə göstərdiniz. Ata o pulu qaytar, mən pulu istəmirəm. Mən o pulu əl vırsam, sənin oğlun deyil. Murad! Murad! Alo, ha qardaş, salam. Necəsən? İşdə? Yo, işdə deyiləm, mən işdən çıxmışam. Bir kişim var, onları həll eləmək istəyirdim ona görə. Eşdirsən məni? Sən axşam saat belə, axşam bura gələ bilərsən? Belə haradasa 8-də, 9-da. Aha, administrator da burada olacaq. Narahat olmaya həll eləyəcək. Bəli, bax. Bərun Şilin. Eşdirsən, indi mən biraz işlərim var, ola bilər gecə gəlməyə də bilərəm də. Amma 90% gələcəm. İndi mən olmasam, administrator burada olacaq. Sən heç narahat olmaya, administrator da mənim. Dost doğma qaynamdır, qardaş kimi oynan biz. Elə oyna oturub həll eləyərsiniz. Narahat olma. Birli, ikili yoluna qoyacaq. Sən də sağ ol. Aha, axşam gözləyəcək. Sağ ol. İndi qaldı Murad. Murad. Hə, Nazım. Əleyküm salam, qardaş. Mən də yaxşıyam. Sən necəsən? Bəlkə bir işimiz var, ona görə zəng eləmişik. Nədir, sözümü demə. Niyə zəng eləmişsən? Eşdirsən, bu Lətifə xala necə oldu? Yaxşıdır vəziyyət? Yaxşıdır. Eşdirsən? Sən də burada yoxsan, elə sağa-sola qasmaqdan yorulmuşam. Onun ağzını bağla, ora qas, bu işi gör. Qalmışam tək tənha. Kim nə deyir ki? Sənə başa saldım da vəziyyət. Başa salmaq deyəndə ki, qardaşım, müştəri gəlir, mən danışıram, istəyirəm yoluna qoyum, gəh alındırıram, gəh alındırmıram, müştəri çıxır, gedir. Hicran xanım da bu yandan dirənib. Deyir ki, sən onlarla yaxşı danışa bilmirsən. Murad olsaydı, Murad özə həll eləyər. Mən neyiniyim? Yaxşı, gələcəm birazdan. Müştəri gəlmişdi bugün. Hə, müştəri gəlib, niyə gəlməyib? Səhə bir gəlib, görüb biz yoxuq, çıxıb gedib. Bir də sənə demişdim, mənim tanıdığım adam, tanışım. Bax, o mənim xətrimə burada toy eləmək istəyir. Axşam sən gələrsən bura, İndi danışarıq, yoluna qoyarıq. Yaxşı, gəlim danışarıq. Hə, sənin bura axırıncı gəlişindir, sənin başqa günü oyun açırmış. İndi nə tərsən, Ayı Lətifə? Ağrılarım var.
Başın özün, hamımız yaman pis olduq. Yani deyirəm, mən başın özün də, ha? Allah mən öldürsün. Elə demə, ay Gülgəz. Rəngin ruhun ağappaq deyil. Sağ yemək vermirlər burada. Ay Gülgəz, Lətifə qəza keçirib. Hə, çoxlu qan itirib. İndi müalicə alır. Ona görə rəngi solğundur. Hə, düz deyirsən. Çox şükür ki, maşının altından salamat çıxdın. Asas qorxmadın, özünü atdın maşının altına. Gülgəz, sən işdən gəlmişsən, yorulsan. Get dincəl, qurban olum sənə, get. Yox, az hara edirəm. Qoy görüm, bir Lətifə nə yemək yeyir. Başın ölməyib ha. Ay Lətifə, nə pişirim gətirim sana? Dolma bükümü. Dolma yeridir Gülgəz, hə? Ay Fərdə, hələ niyə deyirsən? Yalnız deyirəm, az qalmasın dana. Tövbe, iki gündür gedilmişdiyim boğazımda qalıb. Gəlmədi Ülker. Görürsən, heç anasını fikirləşmir. Yadıma da düşmədi ki, zəng eləyim. Yox, zəng eləmə, gəlməsə yaxşıdır. Gəlir burada Muradla dava çıxardır. Heç gəlməsin. Əslində, mənim başqa bir fikrim var. Yəni, fikir deyəndə ki, şərtim var. Nə şərt, abala? Şərtim budur ki, əslində, mən razıyam. Yəni, mənim etirazım yoxdur bu söhbətə. Amma mən deyəni eləsələr, hə, eləməsələr yox. Şərtim də budur ki, 5000 manat pul istəyirəm. Bir pəncərəniz adı açdana, adamın ürəyi sıxılır, Ya səbir. Özüm istəmirəm. Az bir təmiz hava aldana, yazıqsan, Oy! Allah xeyir eləsin. Nömrəni tanımıram, Qoy gedim görüm kimdir. Dedim, getməyəcək bu burdan. Bizi bir təhər eləyəcək. Başım şişdi, nə qədər danışır bu insan. Gəlsin deyəcək, Lətifə pis istəyir özünə, yatır. Fərdə, indi yaxşıyam, get Mürsəl bura çağır. Neynirsən Mürsəl? Danışacam, get çağır bura. Çağıracam, amma əsəbləşmə, yaxşı? Yox, əsəbləşmə, danışacam, get çağır. Yaxşı. Yanda açam mədim, telefonu. Əsmər gəldi evə. Yox, nə olub ki? Başı batsın. 100 dəfə demişəm ki, hava qaralmamış evə gəl. Yəqin o qara ilan imkan verməyib ona. O kimdir? Kim olacaq? Hicranı deyirəm dana. Gülgəz xala, anam necədir, hə? Onlar bilmədilər ki, mənəm zəng eləyən. Ay, yox, bilmədilər. Nə bilim, maman da belə dana uzanır. Gülgəz xala, Şəhlanın nömrəsini verə bilərsiniz mənə. Boy, qadan alım. Nə edirsən Şəhlanın nömrəsini? Zəng eləmək istəyirəm. Halı pis idi də, soruşum görüm necə oldu. Hə, bayaq mən də zəng vurmuşdum. Şükür Allaha, deyir babatdır. İstəyirsən sən də zəng vur soruş alını. Deyim nömrəni, yazırsan. Nömrəsini ver, zəng eləyim. Hə, Lətifə. Nə deyirdin? Nə istəyirsən? Nə inədim pul məsələsini? Nə fikirləşdin? Qaytardın o pulu? Yox, qaytarmadım və qaytarmayacam da. Niyə yatmırsan yatdığın yerdə, Lətifə? Niyə qarışırsan mənim işlərim, ay qızım? Mən istəyirəm ki, gözünüzü açın. O qıza düşmür. Qaytar o pulu. Ay adam, mən hər şeyi Murada görə eləyirəm. Mən Muradı fikirləşirəm. Əgər mən pul tapmasam, Murad gedib kiməsə ağız açacaq. Niyə başa düşmürsən? Mən bunu istəmirəm.
Sərdəndən də zəng eləyirəm, cavab vermir. Özdə sifət göstərir mənə, deyir, nağ yerə tapmışsan. Düz deyir, nağ tapmışsan. Kimə görə, nəyə görə sən faizə girirsən? Murad oğuza görə az qalır bizdən üz döndərsən. Yaxşı, dəlid filan, yaxşı, başlama. Sən narahat olma, mən onu yola gətirəcəm. Lazım deyil, sən narahat olma. Murad işini çoxdan düzüb qoşub, planı qurub. Nə plan? Bilmirsən, Murad evi satır. Qızın əməliyyatına görə evi satır.